Bugün Jüpiter 59 ildən sonra yerə ən yaxın məsafədə olacaq. Bildirilir ki, Jüpiter, yer və günəş sentyabrın 26-sında bir xəttə düzüləcək. Bu iki hadisənin üst-üstə düşməsi Jüpiterin böyük qarşıdurması adlanır. Təxminən 12 ildə bir dəfə baş verən bu təbiət hadisəsinə əməkdaşımız Fidan Şakirqızı da müşahidə edir. Ətraflı indi ondan öyrənəcəyik. Fidan, axşamınız xeyir. Axşamınız xeyir Ceyhun. Bəli, hazırda Bakı Dövlət Universitetinin həyətindəyik. Xüsusi teleskop vasitəsilə Jüpiterin yer üzünə yaxınlaşması müşahidə olunur. Mən də operatorumdan xahiş edirəm, yavaşca ekranı bizə göstərsin. Siz də ekranda Jüpiteri görə biləcəksiniz, müşahidə edə biləcəksiniz. Qeyd edim ki, Jüpiter hazırda yer üzündən təxminən 591 milyon kilometr məsafədə yerləşir. Bu da Jüpiterin yer üzünə ən yaxın məsafədə olduğu an olaraq bilinir. Qeyd edim ki, bu təbiət hadisəsi hər 12 ildən bir baş verir. Ən son 2010-cu ilin sentyabrın 20-sində baş vermişdi. Bundan sonra bir də Jüpiteri yer üzünə bu qədər yaxın 2034-cü ilin oktyabrında görmək mümkün olacaq. Qeyd edim ki, bu təbiət hadisəsi Jüpiterin böyük qarşı durması adlanır. Niyə? Çünki Jüpiter günəşin 180 dərəcə əks istiqamətində yerləşir bu zaman və belə deyək ki, günəş qərbdə batan zaman Jüpiter şərqdə üfüqdə görünür. Bizim sizə ötürəcəyimiz məlumatlarımız bu qədər idi Ceyhun. Sözü sizə ötürürəm. Təşəkkür edirik Fidan məlumat üçün. Çox sağ olun.